Bir daha hamurumuzu yeni videoda hoş gördük. Size Çinlilerin seher büyük şehirlerde gıdasını göstereceğim. Büyük şehirlerde ümumiyyətlə büyük şehirde her yanda Çinliler evde yemek bir o kadar hoşlamırlar. Hamısı her seher saat 7-10 mana bakmıyorsa hamısı restoranda gelir, restoranda seher süren yiyirler. Yani Çin'de evde yemek biraz kadar hoşlarına gelmiyor. Sen çok da güzel ama sadece beğendiğimiz bu oldu. Burada Kamerden hazırladık. Adı böyle pis değil. Şimdi hal hazırda metrodayım. Bir şey diyeyim, Kanzhan ahalisinin sayı ümumiyyətlə orta hesabına götürürler. Yani 13-14 milyon arasıdır. Yani bizim ümumi Azərbaycan əhalisinə belə sayılır. Sadəcə mən bir şey demək istəyirəm. Buranın metrosunun bizim metro ilə fərqini göstərmək istəyirəm. Əhalinin o qədər çox olmağına baxmayın. Yani bunların metrosunda o bizdə adət elədiyimiz o basabasdır. O nə bilim o xoşa gəlməyən şeylərdir. Yani burada baş vermir. Qatar gəlir vaqona minir. Burada göstərilir baxın. Yani buradan minib ortadan düşməlidir hamı. Bak, qatar gəldi. Baxın. Saat yarısı 9-un yarısıdır. 9-un yarısıdır. Qatara minir. Bak, qatar görə nə qədər bombulin borsu. Qatarın gəlmə müddətdə 2 dəqiqə.